Salam dostlar, necəsiz? Deməli, mən hazırda Instagramda canlı yayımda Rəvan və Fatihi gördüm və Səfəd Əmrəsul indi buradadırlar. Hər halda yaxınlaşıb yoxlayacağım. Görüm, qalibi yoxdursa, qalibi olacaq. Deməli, əziz dostlar, Fatih və Rəvan mənə göndərdilər qarpız almağa. Mən bilmirdim, belə bir şərtimiz olacaq. Fatih, mən birinci edə bildim ki, zarafat edirsiniz. Yox, nə zarafat edir? Rəvan, doğrudan inanmırdım ki, yəni, bura qarpız gətirəsiz olacaq. Siz nəyə çəkirsiniz? Mən bizi başa düşdüm, biz canlı yayındayız. Vloglar hazırlayıram hər dəfə. Qismət olsa bir dəfə sizlə də efirdə hazırlayaram bir vlog. Tak. Yaxındaydım, məhlədə idim deyə daim izləyirəm sizin. Sizin hətta efirə də universitet vaxtından dindirdim mampasını. Yaxşı ki, yenidən bu il asılış oldum mampasını. Neçə kilo oldu qarpız? Bilmirəm, verdim. Necə də pul verdim? Zaki da almadım, 2 manat qoydum, bütün gedirəm, sonra gələrək. Bu 2 manatlıq qarpıza görə 100 manatlıq Baku elektronik kartı sizin. Bu da Fatih. Fatih, mən bir şey qeyd edim, mənim. Fatih və Rəvan, DJ Tural, Fatih Rəvan. Aytan Səfarova, müəyyən DJ-lər var radioda, mən sizi daima dinləyirəm. Çox sağ ol, onda qarpızınızı verin. Buyurun, qarpızınızı düşünsün. Aytan Səfarova bunu verəcək. Deməli, minnətdarıq sizə iştirakınıza görə Baku Electronics mağazalar şəbəkəsində 100 manatlıq kartınız var. Bu o deməkdir ki, Baku Electronics istənilən mağazasına bu kartla rahat-rahat yaxınlaşıb, necə deyərlər, istədiyiniz bir malı var. Misal üçün, gəlin yaxın. Elə bu dəqiqə mən bunu sərf edəcəm. Nəyə? Mən yeni kart aparat almışam, istəyirəm ona yaddaş kartı alayım. Bir yola bilsin, iki ədəd, bir də səs yazmaq o da alınırdım. Ola bilsin, bir mikrofon aldım, bloqlarım üçün istifadə edəməyə. Bu hədiyə öz adamını tapdı. Bu hədiyə öz adamını tapdı. Biz də öz qartımızı dasar. Çox sağ olun, iştirakınızı görə. Öz kartını götürdü. Bir daha kartı göstərin. Kim bu kartdan qazanmaq deyil, hər səhər... Kontur kartını oxşuyur bu arada. Amma kontur kartından daha çox bir şey. O qalır sizə. Təşəkkürlər. Sizə parlaq oynadınız. Sizin adınız nədir? Rövşən. Rövşən məndən sonra gəlmişdi. Əfsuslar olsun ki, birinci gələn qazandı. Mən bu əraziyə daha çox bələd olduğuma görə mən birinci qarpızı aldım. Mən əmin idim ki, Rövşən məndən tez ala bilmirdi. Ən yaxın əraziyə. Çox sağ olun yenə də iştirakınıza görə hər ikinizə minnətdarı. Sağ olun. Fatih. Bu vlogu mənim izləyicilərim də izləyəcək. Mən bildiyim görə siz həftədə bir dəfə və yaxud da hər gün bu yarışı keçirirsiniz. Bu yarışı bizim keçirməyimiz açığı hədiyələrin olmağı ilə bağlıdır. Hədiyə olunca o dərhal olur bizim izləyicilərimizə. Bu müsabiqələr, bu yarışlar haqqında onlar adlanır I Love You, I Love You şəhər şovusu. I Love You şəhər şovusunun anonslarını Rəvanın və Mənfadik Instagram səhifələrində və Mampası Facebook səhifəsində izləmək mümkün. Ət kərəsi Rəvan Bağırıq və yaxud da ət kərəsi DJ Atlıxət Fatih profildən, Instagramdan izləyib, siz də bir yarışda iştirak edib, hədiyə qazana bilərsiniz. Təşəkkürlər, təbrik edirsəm. Biz indi gedirik, şəkil çəkdirməyə bir normal yer tapaq. Qarpızı da mənə qaytardılar. Qarpızı son əlində qaldı. Baş üstə. Dostlar, video şəkil çəkmə mərasimi bitdi. Qarpızı da mənə geri qaytardılar. Qartla birgə indi gedirəm. Bu 100 manat dəyərində biraz alış-veriş eləyim. Vlogların yaranması üçün lazım olan müəyyən avadanlıqlar alacam. Siz Baku Elektronik seçdirsiniz? Menecer. Bu 100 manatlıq kuponu hələ ki nə seçmişəm? Yaddaş kartı. 10 klasdır da o. Bir powerbank və 48 manatda Xiaomi şirkətindən. Bir... Bir də bir... Hədədə bunu qədəsi? Şurada. Bir powerbank. Bu elə 48 manat və kart zəhmət olması. Və ikinci aldığım da 35 adlıyını 10 klas mikrokart. Amma bunu nəinki telefonda, həm də video aparatda da istifadə edə bilər. Nə qədər qaldı bizdə? 17 manat. 17 manatdan ala bilərik. Thank you.
800 manata bir powerbank götürdüm. Sonra götürdüm 32 GB'lık OnePlus SanDisk ve 16 manata da bir uzazlı götüreceğim. Lazım olacak bu mənə. Kassadayım. Sənədləşdirmə prosesi başa çatdıqdan sonra öz hədiyələrimi götürüb bu bax elektronikisi dərk edəcəm. Elvin bəy. Mənə bu arada kömək edir. Sənəd sizinədir ki, necə deyərlər, bitdi. İndi satıcıya bunu təhvil verib, bax bu elektronikisdən hədiyə qartı ilə qazandım. Hədiyələr götürəcəm. Hədiyələri götürdüm. Qarpızı götürdüm. Sağ olsunlar. Çox sağ olun. Minnətdarım. Rəvana və Fatihəyə minnətdarlığımı bildirirəm. Deməli, mən nə götürdüm? Birazdan onları göstərəcəm. Burası bax, Electronics Azadlıq prospektində yerləşən. Xeyr dostlar, bu texnoblog deyil. Sadəcə olaraq Rəvan və Fatihin vasitəsiliyinə Baku Electronics-in təqdim etdiyi 100 manatlıq hədiyə kartı ilə nə qazandım? Onları göstərmək istəyirəm bir daha. Demək, bu Xiaomi ya Xiaomi adlanır, dəqiq bilmirəm. Ondan powerbank-dir. Powerbank-dir. 10.000 mAh. Fokus, niyə fokus? Aha. Budur. Və bu da baxa belə gəlir. Bir də bir. Bu telefonu boşuna olsun. Bir qədik. Bu bir. 48 manat dəyərində. Daha sonra SanDisk 32 GB'lıq SanDisk OnePlus. Hazırda çəkdiyim videoda OnePlus'la yazılır. Daha keyfiyyətli video yazmaq üçün OnePlus 8, səhvləmirəmsə 6 klas da olur, 4 klas da olur, amma mən daima OnePlus'a üstünlük verirəm. Bu mikrokartı siz bu adaptera qoşub fotoaparatlarda, video aparatlarda da istifadə edə bilərsiniz. 35 manat və 48 manat, 83 manat pul edir. Və bir uzadıcı götürdüm ki, mənə lazım idi bu evdə istifadə etmək üçün. Bezmişdim kompüterlə o baş bu başa qaçmadan. Artıq uzadıcı mənə bu arada kömək edəcək. Uzadıcı da şirkətin adı Caspi Power qeyd edilib. 3 metr uzunluğundadır, 16 manat, 99 manat cəm olaraq, artıq 1 manat mənə lazım deyildi. Və Baku Electronics-in paketi, bunu da heç cür unutmaq olmaz. Fatih və Rəvan, sizin sayənizdə bugün qarpuz aldım. Artıq evdəki qarpuz bitmək üzrə idi. Yeni qarpuzumuz da var, bütün bu texnika avadanlıqların içində. Bu isə notebookdur, öz notebookumdur. Bunu yəni artıq burada düymənin olmamasından da anlamaq olar. Bu qədər. Biraz çətin. Biraz asan oldu. Asan oldu ona görə ki, mən məhlədə idim. Məhlədə olduğum vaxt Instagramı izləyirdim. Fatihin yayımında gördüm. Gəldim bura, yaxınlaşanda, yəni mən sadəcə gördüm ki, burdadılar, gəldim. Yaxınlaşanda aydın oldu ki, qarpuz da gətirməliymişəm. Sonra qaçdım, qarpuz aldım. Yəni hansı qarpuzu ilk növbədə gördümsə, götürdüm o qarpuzu. Gəldim bura. Başqa bir iştirakçısı da var idi məndən əlavə. Sadəcə olaraq mən bu əraziyə daha yaxşı bələd olduğum üçün hədiyəni mən qazandım. Baku Electronics Prospekt Azadlıq. Siz də Fatih Nərəvanı izləyin. Məncə nə vaxtsa olar sizin yaşadığınız ünvanın yaxınlığında da hər hansı bir hədiyənin buduşunu keçirəcək. Dostlar, bugünkü planlaşdırmadığım növbədən kənar vlog kimi yadımda qalacaq. Bugünkü vlog başa çatdı. Başqa videolarımı da İzləmək istəyirsinizsə, xüsusən də filmlərlə bağlı və yaxud da qeyri sahələrdə olan maraqlı videoları izləmək istəyirsinizsə, Samet Ağayev kanalına YouTube-da abunə olun, Facebook-da Aspaqçı kanalını izləyin, Instagram-da Samet Ağayev kanalını izləyin. Bu qədər. Özünüzə yaxşı baxın, növbəti görüşlərdə görüşəndik. Hələlik. Bayaq götürdüyüm qarpuzu bitkindən götürmüşdüm deyə. Sizinlə rahat olmayın. Çətin. Gəldim burada yenidən bir qarpuz götürüm. Fatih ilə Rəvan yəqin ki, bu videonu izləyəcəklər. Bayaq sadəcə olaraq yarışda qalib olmaq üçün mən qarpuz seçdim. İlk qarşıma çıxan qarpuz. İndi isə gəldim qarpuz almağa. Hə, o qarpuzu qaytardım və bayaq pulun qalığını da almamışdım hətta ki, gecikməyim deyə. İndi yeni bir qarpuz seçdim. Barter elədim və əlavə də nə qədər ödəniş olsa onu edəcəm. Belə. Ən azından Rəvanla Fatihin hesabına yeni bir qarpuz aldım. Çox sağ olsunlar.